Fələstin-İsrail savaşı Erdoğan aktiv müdaxilə edir. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan Fələstin-İsrail gərginliyi ilə bağlı danışıqlar prosesinə fəal müdaxilə edib. Ankara tərəflər atəşkəs barədə qərar qəbul etdikdən sonra kömək etməyə hazırdı. Bu barədə Hürriyyət qəzeti məlumat yayıb. Stad: İndiki mərhələdə müharibənin dayandırılması və ya atəşkəsə nail olunması real görünmür ediləcək və edilməsi mümkün olmayan amillər var. Tərəfdarlar hələ də atəşkəs mərhələsinə çatmayıb. Bu mərhələyə çatdıqda Türkiyə hər iki tərəflə danışıqlar aparmağa qadir bir ölkə olduğu üçün müdaxilə edə bilər deyə məlumatda bildirilir.